Şəki rayonunun Başgöynük kəndinin sakini Məmməd Əhmədovun əkin sahəsinə ziyan dəyib. Fermer bununla bağlı çəkdiyi videonu qaynar xəttimizə yollayıb. Vurduğum sahə budur. Göz qabağındadır. Fəhlə işləyib. Şitilindən düz toxasına çıxartmışam. Kübrəsi vermişəm. Kübrə 36 manat amafos. 6 torba amafos vermişəm. 8 torba azot vermişəm. Həmən tök yerə. Azot 23 manata alınıbdır. Azot amafos 36 manata. Şum-şumlamaq 45 qəpikdən, 40 qəpikdən, 50 qəpikdən. Mala markeri bunun cizdama mal markeri yenə 50 qəpikdən. Bu günə kimi burada fəhlə işləyib, hal-hazırda işlədiyi fəhlə də elə bil ki, buradadırlar. 2000-dən yuxarı maya qoymuşam hal-hazırda bu yerə. Budur, bax, mənim tütün, fakt budur, bax. Hamısı çoxu lilinatda qalıb, çoxun dolu vurub, çoxun qırıb, çoxun sındırıb. Məmməd Əhmədov əldə edəcəyi məhsulu ərazidə fəaliyyət göstərən Tabak 2008 MMC-yə satmalı idi. Lakin belə olan halda onun bu sövdələşməsi də qüvvədən düşür. Məsələ ilə bağlı adı çəkilən şirkətin nümayəndəsi Şəfayət Babayevlə də əlaqə saxladıq. Şəfayət müəllim bildirdi ki, təkcə müqavilə ilə məhsulunu alacağı fermerlərə deyil, elə onun özünə də böyük ziyan dəyib. Onun 14 hektarlıq tütün sahəsi yararsız hala düşüb. Təzminat məsələsinə gəlincə, sahibkarların heç birinin sığortası yoxdur. Halbuki onlar öz sahələrini Aqrar Sığorta Fondunda öncədən sığortalaya bilərdilər. Sığorta üzrə ekspert İlkin İbrahimov deyir ki, fondun təqdim etdiyi şərtlər olduqca sərfəlidir. Dövlət sizə təklif edir ki, siz sığorta məhsulu alırsınız. Həmin aldığınız sığorta məhsulunun qiymətinin 50%-ni dövlət verir. Yəni, sığorta haqqının 50%-ini dövlət verir, 50%-ini də vətəndaş verir. Hesab edirəm ki, bundan yaxşı məsələ, bundan yaxşı təklif, yəni başqa alternativ mən yadıma gətirə bilmirəm. Ona görə də vətəndaşlarımız, eyni zamanda sahibkarlar, kənd təsarifatı, fermerlərimiz, hər kəs müraciət etməlidir birinci növbədə Aqrar Sığorta Fondunun, hansı ki, 5 sığorta şirkəti var, onlarla əməkdaşlıq eləyir. Sığorta şirkətlərinə sadəcə olaraq yaxınlaşırlar. Onlar qeyd edirlər orada ki, bax, bu məsələlərlə bağlı biz sığortalamaq istəyirik. Demək, sığorta ekspertləri yaxınlaşıb və bununla bağlı həm kömək edirlər onlarda Aqrar Sığorta Fondundan bağlı sayt var, orada qeydiyyatdan keçmək lazımdır. Bu qeydiyyatdan keçməyə kömək edirlər. Həm də sizin hansı məhsulu ki sığortalayacaqsınız, ora baxış keçirib qiymət çıxardılar ümumi. Məsələni adı çəkilən fondun idarə heyətinin sədr müavini Firdovsi Ağaşirinovla müzakirə etdik. Firdovsi müəllim konkret olaraq bu vəziyyəti rəqəmlərlə də izah etdi. Dolu vurması nəticəsində bütün sahələrinə külli miqdarda zərərlər dəyib. Qeyd etmək istəyərdim ki, əgər həmin fermer Aqrar Sığorta Fondu vasitəsilə sığortalandığı təqdirdə öz dəymiş zərərini kompensasiya şəklində almaq imkanında olacaq idi. Bildirmək istəyərdim ki, əgər fermer, misal çəkmək istəyərəm ki, əgər fermer 1 hektar ərazidən 5000 manatlıq bir xeyir mənfəət götürməyi planlaşdırırdısa, həmin 5000 manatlıq bir mənfəətin sığortalanması üçün məhz Şəki Zaqatala regionu üzrə 5,1%-li bir tarif tətbiq olunmaqla sığortalanma prosesi həyata keçirəcəkdi. Bu 5,1%-li sığortalanma nəticəsində təxminən 255 manatlıq sığorta haqqı müəyyən olunur. Bunun da 50%-i bildiyiniz kimi Aqrar Sığorta Mexanizmində dövlət dəstəyi müəyyən olunur. Yəni subsidiya şəklində sığortalanma üçün subsidiya şəklində dəstək olacaq idi. Yəni 255 manatlıq sığorta haqqının yarısını, 50%-ni dövlət ödəyəcəkdi, 50%-ni isə vətəndaş ödəyəcəkdi. Bunun müqabilində həmin sahə sığortalanmış olacaq idi. Bu günləri dolu düşməsi nəticəsində dəymiş zərəri məhz Aqrar Sığorta Fondu tərəfindən kompensasiya olunacaq idi. Fermer də rahat şəkildə bundan sonraki fəaliyyətini tam şəkildə davam etdirəcəkdi. Çünki heç bir zərərə məruz qalmayacaq idi. Necə deyərlər, ehtiyat igidin yaraşığıdır. Ehtiyatınızı öncədən görün ki, axırda çarəsiz duruma düşməyəsiz.